Salam əziz şagirdlər, salam əziz izləyicilər. Sınaqların izahına davam edirik. Ümumi sınaqlardan birincisinə baxaq. Bu sınaqdakı suallar əsasən natural ədədlər, adi və onluq kəsirlər, nisbət tənasüb faiz, çoxluqlar, həndəsə nəqsi anlayışı, həqiqi ədədlər, tam cəbri ifadələr, çox ədədin vurğuları ayrılması, rasional kəsirlər və üst bucaqlar mövzusuna aid olacaq. Baxaq suallara. Birinci sualda rəqəmləri müxtəlif olan ən böyük üç rəqəmli ədədlər, yəni 987, rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli ədədi, yəni 102. Bunların cəmini istəyir. Cəmi də olacaq 9, 8, 10. 1089. Cavab B variantı. Sonra ikinci suala baxaq. İkinci sualda bizə belə bir üçbucaq verib. ABC üçbucağı. A, B, S üçbucağı. AD tənböləndir. Tənböləndirsə o zaman A bucağını yarı böləcək. Yəni CAD bucağının DAB bucağı bərabərdir. CAD bucağın daha deməli S bucağını verib 100 dərəcə. CAD bucağı 10 dərəcədir. O zaman DAB bucağı da 10 dərəcə olacaq. Bizdən B bucağının dərəcə ölçüsünü istəyir. Üst bucağın daxili bucaqları cəmi 1, 2, 180 dərəcədir. Bucaq A 20 dərəcə, plus bucaq S 100 dərəcə, plus bucaq B bərabərdir 180-ə. Buradan 120 plus bucaq B bərabərdir 180. Bucaq B-ni də tapdıq. 180 çıxsın 120. Yəni 60 dərəcə. Bu şəkildə. Cavab D variantı. Sonra üçüncü suala baxaq. Üçüncü sualda belə bir ifadə verib. Üstü 4 vurulsun x üstü 7 bölünsün x üstü 15. Bunu sadələşdirirsək bilirik ki, qüvvəti qüvvətə yüksəldəndə üstlər vurulur. Üçü 4-ə vururuq. 12 vurulsun x üstü 7 bölünsün x üstü 15. Əsaslar eynidirsə vurulanda üstlər toplanır, qüvvətlər toplanır, bölünəndə isə çıxılır. Yəni x üstü 12 plus 7 çıxılsın 15. Buradan da bərabərdir x üstü 12 üstü 7 19, 19-dan da 15 çıxsaq 4. Deməli, cavabımız olacaq C variantı. X üstü 4. Sonra 4-cü suala baxaq. Xəzər təşrişdə bir işi 8 saata, İsmail ilə birlikdə isə 6 saata yerinə yetirir. İsmail bu işi təşrişdə neçə saata yerinə yetirər? İşçi hovuz məsələlərində belə bir üstürümüz var. 1 böl X bərabərdir. 1 böl A plus 1 böl B. X burada hər ikisinin, yəni birlikdə işi gördüyü müddətdir. A və B ayrılıqda işi gördüyü müddətdir. O zaman yazırıq 1 bölünsün. İkisi birlikdə 6 saata görüb işi. Xəzər təşrişdə bu işi 8 saata, İsmail isə təşrişdə bu işi görsün 5 saata. Buradan B-ni tapaq. 1 bölünsün B bərabərdir. 6-da 1-dən çıxırıq 8-də 1-i. Orta mərhəzi gətirsə 24-də 4 çıxılsın 24-də 3. 6-da 1 20-də 4, 24-də 4-dür. 8-də 1 isə 24-də 3. Bu da bərabərdir. 1 böl B bərabərdir 24-də 1-ə. Buradan da B-ni tapırıq 24. Deməli İsmail bu işi təşrişdə 24 saata yerinə yetirər. Y variantı. Sonra 5-ci suala baxaq. 5-ci sualda iki düz xətt kəsişib. Aha, iki düz xətt kəsişib. Bir bucağı ilə üç bucağın cəmi 100 dərəcə verib. Bunlar da qarşı bucaqlardır. Qarşı bucaqlar 1-2 bərabərdir. Yəni hər biri 50 dərəcə olur. 50 dərəcə. Bizdən bucaq 4-ün dərəcə ölçüsünü istəyir. Burada alfa desək. Alfa ilə 50 dərəcə. Yəni bucaq 4-dən 50 dərəcə qonşu bucaqlardır. Qonşu bucaqların da cəmi 180 dərəcə bərabərdir. Buradan da alfa bərabərdir. 180 çıxılsın 50. Yəni 130 dərəcə. Bu şəkildə. Sonra 6-cı suala baxaq. Nömrə 6. Ədədin yarısı, deməli, ədədin yarısının yarısı ədədin neçə faizdir? Ədədimiz olsun x. Bunun yarısı x bölünsün 2. X bölü 2-nin də yarısı x bölünsün 4. Deyir ki, bu x bölünsün 4 x-in neçə faizdir? A ədədi B-nin neçə faizi olduğunu taparkən A-nı bölürük B-yə vururuq 100-ə. Yəni x bölü 4-ü böləcəyik x-a vuracağıq 100-ə. Birbaşa buradan x-ları ixtisar edə bilərik. Və yaxud daha aydın olsun belə yazaq. X bölünsün 4. X-a böləcəm vurmalıyıq. Deməli bunun tərsinə. X-da 1 vurulsun 100. X-lar ixtisar getdi. 4 ilə 100 ixtisar gedir 25. 25 faiz. Bu şəkildə. Dəyişənlə yazsınız bu şəkildə və yaxud yerinə ədəd qoymaq istəyirsinizsə o zaman yazacaqsınız. Tutaq ki, ədədimiz olsun 100. Bunun yarısı 50. 50-nin də yarısı 25. Aha, bu daha sadədir. 25-ə 100-ün neçə faizdir? 25 bölünsün 100 vurulsun 100. 25 faiz. Bu şəkildə. Sonra 7-ci suala baxaq. 7-ci sualda ifadəsinin ən kiçik qiymətini tapın. Biz bu mötərizə daxilindəki, yəni kvadratik funksiyanın görək ən kiçik qiyməti neçədir? X kvadrat plus 6x plus 11-in ən kiçik qiyməti olacaq. M qiymət. Kvadratik funksiyada bilirik ki, M qiymətində ən kiçik qiyməti alır. Yəni, mənfi 6 bölünsün 2A'da. M-in düsturu belə idi də, mənfi B bölünsün 2A. Buradan da yerinə yazsaq. Deməli, mənfi 6 bölünsün 2 vurulsun 1. Bu deyilir mənfi 3. Yəni, x-in mənfi 3 qiymətində ən kiçik qiymətə malikdir ifadə. Burada x-in yerinə mənfi 3 qoyaq.
Veyahut birbaşa eni de tapabilirsiniz burada. X'in yerine mənfi 3'ü koysaq. Mənfi 3'ün kvadratı plus 6 vurulsun. Mənfi 3 plus 11 bu ifadənin kubu plus 5. Bunu hesablayaq. Bu da edəcək. 9 çıxılsın 18 plus 11. Bunun kubu plus 5. Mötəzən daxilindəki ifadə elədi. 2, 2'nin kubu 8. 8 üzerinde 5 gəlsək edər 13. Cavab C variantı. Sonra digər suala baxaq. XY hasılını verib bizə. Nömrə 8. Nömrə 8. XY hasılını verib 7. Bizdən Y minus 1 bölünsün X. Vurulsun. X plus 1 bölünsün Y. İfadəsinin qiymətini istəyir. Birinci çox həllini ikinci çox həllə vursaq. Alınar XY. Üstə gəlinsin Y vurulsun 1 böl Y. Minus 1 bölünsün X vurulsun X. Minus 1 bölünsün X vurulsun 1 böl Y. Bu da bərabərdir. İxtisarları aparsaq burada sadeləşdirək. XY plus 1 minus 1 çıxılsın 1 bölünsün XY. Müsbət 1 ilə mənfi 1 silah olundu. Burada XY-nin qiymətini yerinə qoysaq XY-də 7 vermişdi. 7 çıxılsın 1 bölünsün 7. 7-ni yazaq 6 tam 7-də 7 kimi. Çıxılsın 7-də 1. Bu da bərabərdir. 6 tam 7-də 6. Cavab B variantı. 8-də B variantı. Sonra 9-cu suala baxaq. Nömrə 9. ABC ədədləri üçün belə bir şərt verib. A kiçikdir. 0, 0-dan B. Aha, bu şərti verib. Bizdən isə modul A plus modulda B minus C minus modulda C minus A. İfadəsini sadələşdirməni istəyir. A 0-dan kiçikdir, yəni işarəsi mənfidirsə. Aha, işarəsini yazar üstünə. B çıxılsın C. Bunlar hər biri müsbət ədəddir. B isə C-dən kiçikdir. Kiçik ədəddən böyük ədəd çıxanda işarə mənfi olacaq. C çıxılsın A. C A-dan böyükdür. C müsbətdir. A isə mənfidir. Müsbət ədəddən mənfi ədəd çıxsaq işarə olacaq müsbət. Və bunu sadələşdirsək, deməli modul A-dan yəni mənfi, deməli 0-dan kiçik olduğu üçün mənfi A yazacağıq. Plus B çıxsın C-də mənfidir. Qarşıdan mənfi atsa olacaq C çıxsın B. Minus C minus A isə olduğu kimi çıxacaq. C minus A. Bu da bərabərdir. Mənfi A plus C minus B. Minus C minus deməli burada artıq olacaq A mənfidir. Plus A. Mötərizənin də qarşısında mənfi olduğu üçün işarə dəyişir. Plus A. Sadələşdirsək, C-lər də islah olundu. Təkcə qaldı mənfi B. Cavab A variantı. Sonra 10-cu suala baxaq. Nömrə 10. Məxrəci ən böyük rəqəm olan düzgün kəsirlərin neçəsi ixtisar olunmur? Ən böyük rəqəm 1, 2, 9-dur. Məxrəcdə bu olarsa, deməli, və ixtisar olunmayan düzgün kəsirlərin sayını istəyir. Bunu belə gəlir. 9, bəzən bu suallarda düzdür. Ədədi böyük verir. Onun qaydasını da deyəcəm indisə. Amma 9 kiçik ədəddir. Yəni bunu elə saymaqla da tapa bilərsiniz. Tutaq ki, bunlar hansılardır? 9-da 1, 9'da 2 ixtisar olmayanları yazıram. 9'da 4, 9'da 5, 9'da 7 ve 9'da 8. Bunlar 6 saydadır. Cevab 6'dır. Ümumiyyətlə, belə sualların qaydası necədir? Tutaq ki, A ədədidir. Bunu sadə vurğulara ayırırıq əvvəlcə. Bu şəkildə sadə tutaq ki, sadə vurğulara ayrıldı. A'dan kiçik. Deməli, A ilə qarşılıqlı sadə olan ədədlərin sayını da taparkən, həmçinin də məxrəci A olan İxtisar olunmayan düzgün kəsirlərin sayını taparkən də bu düsturdan istifadə edirik. A vurulsun 1 minus 1 böl A, vurulsun 1 minus 1 böl B, vurulsun 1 minus 1 böl C. Bu qaydanı da bura tətbiq edəsək, məxrəci 9 idi. 9-u sadə vurğulara ayırırıq. Yəni bunun əsl qaydası budur. 9 bərabərdir 3-ün kvadratı. Sadə vurğulara ayırsaq bu şəkildədir. O zaman düsturu tətbiq etsək, yəni 9 vurulsun 1 minus 3-də 1. Bu da eləyir. 9 vurulsun 3-də 2. 9 da 3-də 2-yə vursaq. 6. Bəli, düsturla da cavabı 6 tapdıq. Y variantı. Sonra 11-ə baxaq. Mənfi 2,9 və 4,8 ədədlərin tam hissəsinin hasilini tapın. Mənfi 2,9-un tam hissəsi. Tam hissəsi olacaq. Tam hissəsi mənfi 3. 4,8-in tam hissəsi isə olacaq 4. Bunların hasilini istəyir. Mənfi 3 vurulsun 4. Mənfi 12. Y variantı. Sonra 12-ci suala baxaq. Əgər A ədədi B-nin bölünəni, C ədədi isə D ədədinin bölünəni olarsa aşağıdakı ifadəni sadələşdirin. Bizə ifadə verib above AB çıxılsın above CD. Bu da bərabərdir. A ədədi B ədədinin bölünənidir. A ədədi B ədədinin bölünənidirsə o zaman B böləndir. Above olacaq B. C ilə deyin əkobunda isə deyir ki, C ədədi D ədədinin bölənidir. C ədədi D ədədinin
Bölənidir. D isə bölünəndir. Açıqda da bölünə olur da. D olacaq. B çıxsın D. Cavab D variantı. Sonra növbəti suala baxaq. 13-cü sualda. X ve Y'in qiymətini verib. Əvvəlcə verilən ifadəni sadələşdirək. X minus Y'in kvadratını sadələşdirsək. Olacaq X müxtəsər mod üstünə əsasən. X'in kvadratı minus 2 X Y. Plus Y'in kvadratı. Plus 4 X Y. Bölünsün. Məxrizdə də 2'nin mötərizə xaricini çıxardam. X plus Y. Bu da bərabərdir. X'in kvadratı. Mənfi 2 X Y. Üzərinə 4 X Y gəlsə edər. Müsbət 2 X Y. Plus Y kvadratı. Bölünsün. 2 vurulsun. X plus Y. Bir dəqiqə. Qaldığımız yerden devam edirik. Aha. Bölünsün 2x plus y. Bu da beraberdir. Sürətdəki ifade x plus y'in kvadratıdır. Bölünsün 2 vurulsun x plus y. X plus y'in demeli ixtisar etsək. Yuxarıda x plus y'in biri getdi qaldı. Bir dənə x plus y. Bölünsün 2. Qiymətləri də verib bizə. X'i verib 0'dan %65. Yerinə indi yazırıq. Plus y'in qiyməti 0'dan %35. Bölünsün 2. 0'dan %65 ile 0'dan %35 gelsek eder 1, bölünsün 2. 2 de 1. Cevap 0'dan 10'da 5. B variantı. Sonra 14. suala bakalım. Nömrə 14. 2 üstü A'nı verib X, 5 üstü A Y'dir. 7 üstü A Z olarsa 700 üstü A ifadəsini X, Y, Z ile ifadə edək. Əvvəlcə 700'ü sadə vurğulara ayıraq. Vurğularına bakalım. 2, 350, 2, 175, 2'ye 3'e bölünmür. 5'e bölünür 35. 5, 7, 7, 7 bir defa. Deməli, 700 ədədi bərabərdir. 2'nin kvadratı, 5'in kvadratı vurulsun 7 üstü 1. O zaman 700 üstü adı olacaq. 700 üstü adı olacaq. 2 üstü. 2 vurulsun 5'in kvadratı vurulsun 7 üstü. Qüvvətində isə A. Bunu da biraz da sadələşdirsək olacaq deməli. 2 üstü 2A vurulsun 5 üstü 2A. Vurulsun 7 üstü A. Bu da yəni 2 üstü A'nın kvadratı tam sadə şəkildə yazaq. 5 üstü yəni məsələdə verilənlərə uyğun. 5 üstü A'nın kvadratı vurulsun 7 üstü A. Bizə 2 üstü A'nın qiymətini verib X. X'in kvadratı. 5 üstü A'nın qiyməti Y. Y'in kvadratı vurulsun 7 üstü A'da Z'dir. X kvadratı Y kvadratı vurulsun Z. Cavab deməli oldu C variantı. 14'te C variantı. Sonra digər suala baxaq. 15-ci sualda 11'in mötərizə xaricinə çıxartsaq 11 vurulsun x kvadrat plus y kvadrat plus x 2xy. Mötərizənin daxilindəki ifadə bilir ki x plus y'in kvadratıdır. Cavab C variantı. Sonra 16-cı suala baxaq. Nömrə 16. 3 bölü a plus 5 bölü b'nin qiymətini verib 7. Bizdən isə deməli 2a plus 6 bölünsün a. Plus 3B bölünsün, 3B plus 10 bölünsün B. İfadəsinin qiymətini soruşur. Bu kəsri biz belə də yaza bilərik. 2, birinci kəsri yazıram. 2A bölünsün A, plus 6 bölünsün A. Hər birini aylıqda A'ya bölürəm. Plus 3B bölünsün B, plus 10 bölünsün B. Bu şəkildə bu da bərabərdir. A'lar ixtisar getdi, B'lər getdi. 2 plus 6 böl A, plus 3 plus 10 böl B. 2 plus 3-cü cəmi elədi 5. 5 plus 6 bölü A plus 10 bölünsün B. 5 plus, digər ifadədə orada 2'nin mötərizə xaricinə çıxarsaq, alınar 2 vurulsun, 3 bölünsün A plus 5 bölünsün B. Bu ifadənin də qiymətini verib bizə. 3 bölünsün A plus 5 bölünsün B'nin qiymətini verib 7. Yəni bu ifadədə bərabər olacaq. 5 plus 2 vurulsun 7. 14 üstə də 5 gəlsək 19. 16-cı sualda cavab 19 edir. Sonra növbəti suala baxaq. 17'ye bakırıq. B'ni 75 verib. 1 plus B plus B'nin kubu plus B'nin kvadratı bölünsün. B kvadratı plus 1. İfadəsinin qiymətini tapın. Əvvəlcə bu ifadəni sadələşdirək, sonra qiyməti yerinə yazaq. 1 plus B bu ifadədən B kvadratı çıxarsaq mötərizə xaricinə alınar B plus 1. Bölünsün B kvadrat plus 1. Burada orta vuruq. Yəni B plus 1 nədə mötərizə xaricinə çıxarsaq sürətdəki ifadəni alınar b plus 1 qalacaq 1 plus b kvadrat. Məxrəzdə də b kvadrat plus 1-dir. İxtisarlara aparsaq alınar b plus 1. B-nin də qiymətini verib 75. 75 plus 1. 76. Çox sadə.
Oysa şimdi sonra bakalım. B plus 7'den 20 faizi. B plus 7'den 20 faizi 8 olarsa B'ni tapın. Bölünsün 100 beraber de 8'den. İhsarlar yaparsak 1, 5. Çarpaz vursak B plus 7 beraberdir. 5 vursun 8, 40'a. B de buradan beraberdir. 40 çık 7, 33. Cevap 33. Sonra 19. sıraya bakalım. İlk 20 natural dedim. Neçesi sadedir? 20'ye kadar sadedir sayırıq. 2, 3, 5, 7, 11, 13, 17 ve 19. 8 sayda. 8. 8 sayda. Sonra 20. suala bakalım. mx plus 4'ün kvadratı beraberdir 9x kvadrat plus bx plus s'ye. İfadesine beraberliğine göre mb plus s ifadesinin kıymetini tapaq. Demek evvelce birinci ifadenin sadeleştirilir. mx'in plus 4'ün kvadratı müxtəsər maddəsinə əsasən olacaq m kvadrat x kvadrat plus 8 mx plus 16. Beraberdir 9x kvadrat plus bx plus s. Buradan demeli m kvadrat 9'a beraber olmalı. 8 yani buradan 8m x'in əmsallarına baxırıq da x'in əmsalı burada b'dir, burada ise 8m'dir. 8m b'ye beraber olmalı. S ise 16'dır. S buradan aydın ki 16 oldu. İndi diğerlerini tapaq. M kvadrat beraberdir 9'a. M kvadrat 9'sa m oldu plus minus 3. Demeli plus minus 3. M'in kıymeti oldu. 8m beraberdir b'ye. Buradan B de beraber olacak. 8'i müsbət 3'e vursaq eder 24. Mənfi 3'e vursaq eder mənfi 24. Olacak. Yani B'nin kıymetinde 2 kıymeti ala bilər. Plus minus 24. S'nin de kıymeti 16'dır. Bizden ise soruşur. MB vurulsun. MB plus S. Demek ki, eğer biz M'in müsbət kıymetini götürürsə B'de müsbət. Yani M'de müsbət 3'ü götürürsə B'de de müsbət 24'ü götürəcəyik. M'de mənfi 3'ü götürürsə B'de de mənfi 24'ü götürəcəyik. MB hasılı onsuz burada dəyişən bir şey olmayacak. Çünkü müsbətdə müsbətə vuranda, mənfi də mənfiyə vuranda. Yəni cavab eyni alınacaq. 3'ü 24'ə vursaq edər 72. S'nin də qiyməti 16. Cavab 88. Bu şəkildə. Sonra 20-ci sualda 88. 21'ə baxaq. Nömrə 21. Aha. Maraqlı sualda 2 üstü 16 plus 2 bölünsün. 2 üstü 11 çıxılsın. 2 üstü 6 plus 2. İfadəsinin qiymətini tapaq. Əvvəlcə bunu biraz sadələşdirək. Sürətdən 2-nin mötərizi xaricini çıxardıram. Qalır 2 üstü 15 plus 1. Məxrəcdə isə 2-ni buradan da mötərizi xaricini çıxarsaq 2 üstü 10 minus 2 üstü 5 plus 1. 2-lər ixtisar etdi. Sürətdəki ifadə 2 üstü 5-in kubu, 2 üstü deməli 5-in kubu plus 1-in kubudur. Bölünsün 2 üstü 10 çıxılsın 2 üstü 5 plus 1. Kubun açıqına əsasən yazırıq bunu 2 üstü 5. 2 üstü 5 plus 1 vurulsun. Birincinin kvadratı yani 2 üstü 10 çıxılsın. Birincinin ikincinin hasılı 2 üstü 5 plus ikincinin kvadratı. Birin kvadratı da 1. Bölünsün. 2 üstü 10 minus 2 üstü 5 plus 1. İxtisarı yaparsak bu vurular ixtisar etdi. Qaldı. Deməli qaldı burada nə? 2 üstü 5 plus 1. 2 üstü 5 32. 32 isə də 1. 33. Cavab 33. Sonra növbəti suala baxaq. 22-ci suala baxaq. 22-ci sualda çoxədli deməli cədvəldə çoxədlər və onların vurğuları verilmişdir. M vur k çıxsın, M vurulsun, S ifadəsinin qiymətini tapaq. Deməli cədvəldə bizə verilib x kvadrat plus 8x plus 15. Bunu vurğuları ayırsaq, deməli köklər cəmi, köklər cəminin istifadəsi, yəni kvadrat funksiyanı vurğuları ayırmağı bilirsiniz də a vurulsun x minus b, x1 vurulsun x minus x2. Bunu ayıracağıq. İndi bu düsturu yadınıza salın. Buradan kökləri bizə lazımdır. Kökləri olacaq. X1-i deməli olacaq. X1. X2-nin V terminasından köklər cəmi mənfi 8, hasılı isə 15-dir. Bu da aydındır ki, mənfi 3 ilə mənfi 5-dir. Köklərin yadda saxlayacaq. Mənfi 3 və mənfi 5. Düsturu əsasən yazsaq, olacaq. Vurğuları ayrılışı olacaq. A vurulsun 1. X minus X1. Yəni X plus 3 edəcək. Vurulsun X plus 5. Digər ifadə isə, deməli, digər ifadədə X-in kubu çıxsın 27. Bunun açıqına baxaq. X kub çıxsın 3'ün kubu da. Edəcək x minus 3. Vurulsun birincinin kvadratı x kvadrat. Deməli x kvadrat plus bunların hasılı 3x plus ikincinin kvadratı 9. Aha. Burada yeni tapdıq. Deməli bizə verib ki ifadələrə baxsaq. Bizə verib yuxarıdakı ifadənin birini verib x plus m vurğun. Diğerini x plus m verib. Məxrəcdəkilər də verib. X kvadrat, məxrizdə deyiləndə, yəni ikinci ifadədə verib. X kvadrat plus n x plus k və x plus s.
Buradan demeli S oldu. X plus Z ise S oldu menfi 3. S'ni buradan tapdıq menfi 3. S menfi 3'dü. Diğer taraftan X'in əmsalı N'dir. N müsbət 3'dü. N müsbət 3'dü. N 3'düsə aha N'e 3 uygun gelirse demeli M'e de 5 uygun gelicek. M'de buradaki 5 olacak. M'de beraberdir 5'e. Sonra neyi tapmalıyıq? Ve aha bir de K kalıb. K'da ise görürük ki NX plus K. Yani buradaki sərbəst ettir. K'da beraberdir 9'a. 4'ünü de tapdıq. Bizden deyir ki bizden soruşur ki M vurulsun K çıxılsın M vurulsun S. Bu da beraberdir. M vurulsun K. 3 vurulsun 9 çıxılsın. M vurulsun 5 vurulsun mənfi 3. Bu da 27 üstü 15. Cevap 42. Diğer suala baxaq. 23'e baxırıq. ABC üçbucağında BD'de tənbullarının çəkilmişdir. Əvvəlcə ABC üçbucağını çəkək. A, B, S. BD tənbullarının çəkilib. Bu bucaq yarı bölünür. AB'ni verib 15. BS'ni verib 21. BS'ni verib 7. ABC üçbucağının perimetrini tapaq. Perimetri tapmaq için burada AD'ni de tapmaq lazımdır. Deməli, o tənbullarının belə xassəsi var. Yəni, ayrıldığı hissələrin nisbətləri bərabərdir. 15 bölünsün 2x bərabərdir. 21 bölünsün 7. Bunu ixtisar etsək 1, 3 qalar. 3x bərabərdir 15'e. Çarpaz vurduq 3x bərabərdir 15. Buradan da x ile bərabərdir 5. X ile tapdıq 5. Deməli, gəlin bunun perimetrini tapaq. X ile tapdıq 5. Perimetri olacaq. Perimetri olacaq. 15 plus 21 plus. Deməli, plus. AS'de olacaq 7 plus 5. 7 plus 5. Bu da bərabərdir. 15 üstə 21. Deməli, bunları da toplasaq. 15, 21, 36 üzerine de 12 gelsek 48. Cevap 48. Sonra 24. suala bakalım. Nömrə 24. Bize belə bir şart verip ABC natural ədədləri için A plus B plus C cəmin 21 verip aha A plus B plus C bərabərdir 21. ABC A'sını verip 300. 300. 1 bölünsün A plus 1 bölünsün maraqlı sual oxşuyur. 1 bölü A plus 1 bölünsün B bərabərdir. S bölünsün 20. Olarsa A'nın, deməli A ədədi B ədədinin neçə faizini təşkil edir. Yəni burada A'nı B'ni tapmalıyıq. İndi əvvəlcə ne edirik? Sonuncu ifadəni də sadələşdirsək, orta mərkəzi gətirək. AB'de olacaq B plus A. Bərabərdir S bölünsün 20. Buradan çarpaz vursaq. ABC bərabərdir 20 vurulsun A plus B'ye. ABC'nin qiymətini verib 300. 300 bərabərdir. 20 vurulsun A plus B. Buradan A plus B bərabərdir. 300 bölünsün 20. Yəni 15'e. A plus B'ni tapdıq qiymətini 15. Sonra şərtə baxsaq. Yəni şərtə görə nə verib? A plus B plus C bərabərdir. 21 vermişdi. A plus B 15'dirsə. O zaman C də bərabər olacaq. 21 çıx 15. Yəni 6. Dəyişənin birini tapdıq. C 6'dırsa. Aha. C'nin qiymətini tapdıq. C 6'dırsa. Buradan ABC hasili 300 idi. A vurulsun, B vurulsun, C'nin yerine 6 yazıram, beraber de 300. Buradan AB'nin kıymeti 300, demeli 300'ü 6'ya bölsək, edir 50. Ve biz de evvelce A plus B'ni tapmıştık, 15. Hasili 50, cəmi 15. Düzdür, bunun qaydasından yəni həll etsək, A'nı əvəz edirik, 15 çıxılsın, B aparır birinci tənliyi yerine koyu ve oradaki vara tənliyi alınır, gidip oradan həll edirik. Ama burada ehtiyac yoxdur, onsuz baxan kimi bilinir. Yəni baxan kimi bilir ki, köşeleri A, deməli A 5'dir. Ümumiyyətlə, biri 5'dir, digəri isə 10'dur. Və bunu hansı 5 hansının 10 olduğunu dəqiqləşdirmək üçün qayıdıb şərtə baxaq. Şərtə ilə buradan baxaq. A kiçidir, deməli C'den, o da kiçidir B'den. A B'den kiçik olmalıdır. Aha, doğru tapmışıq. A 5'dir, B 10'dur. Sonra bizden bu A ədədi, B ədədinin neçə faizi olduğunu istəyir. 5 bölünsün 10, vurulsun 100. 50 faiz. Bu şəkildə. Sonra sonuncu suala baxaq 25. M parametrinin hansı qiymətində? M-2 A'nın kubu B üstü M-1 bunda kvadratı. Ümumi kvadrat ise hamısına ümumidir. Bir hədinin əmsalı ilə qüvvəti bir-birinə bərabərdir. Aha. Biz burada N'i tapmalıyıq. Əvvəlcə kvadratı deməli içərdəki hər bir həddə aid etsək olacaq M-2'nin kvadratı A üstü 6, B üstü vurulur. M-1'e vursaq 2M-2. Bunun əmsalı M-2'nin kvadratıdır. Qüvvəti isə 6 plus 2M-2'dir. Qüvvətlər də toplanır qüvvətini taparkən. Deməli, bunu deyir ki, bərabərdir.
Deməli, müxtəlif maddi sürətlərin n kvadrat minus 4n plus 4 bərabərdir. 2n plus 4, altından 2 çıxsaq 4. Hər tərəfdən 4-ü çıxsaq, alınar n kvadrat çıx 4-dən, 2n də sol tərəfə gəlsə, çıx 6n bərabərdir 0-a. Buradan n-ləri tapaq. N vurulsun, yəni n mötərizə xaricini çıxardırıq, n vurulsun n minus 6 bərabər 0-a. N üçün 2 qiymət tapılır. N1 olur 0, yəni vurğuların hansı 0-dırsa vurğulardan hər birini 0-a bərabər etməliyik. N1-i 0 oldu, digər tərəfdən də n minus 6-nı 0-a bərabər etsək, n2-miz də olacaq 6. Bəs yaxşı, bunun hansını götürək? 2 qiymət aldıq. Aha, burada 0-ı götürə bilməliyik. Niyə? Çünki burada 0-ı yerinə yazanda, n minus 1-in yerinə yazanda üst mənfi olur. 1, 2, bir həddə də natural üstü qüvvət olmalıdır. Yəni bu kənar köçdür. Bizə lazım olan köç 6-dır. Cavab 6. Bu qədər. Sağ olun. Gəlin görüşlər edək.